Dövlətlər arası mübarizədə sərt və yumşaq güc anlayışından istifadə edilir. Sərt güc bir ölkənin arzusuna çatmaq üçün digər ölkələrə hərbi müdaxilə etməsidir. Yumşaq güc isə əksinə, bir ölkənin mədəni yönlərini digər xalqlara xoşluqla mənimsətmək anlamını ifadə edir. Sərt gücdən əsasən hərbi iqtisadi cəhətdən inkişaf etmiş ölkələr, yumşaq gücdən isə inkişaf etməkdə olan ölkələr istifadə edir. Lakin Amerika 2003-cü ildə İraqı işğal edən zaman hər iki gücdən istifadə etmişdi. İraq 20-ci əsrin sonlarında zəngin neft yataqları ilə Amerikanın diqqətini cəlb edirdi. Demək olar ki, ABŞ İraqı işğal etmək üçün bəhanə axtarırdı. Ki, tapdı da. 2001-ci il 11 sentyabrda New York'da yerləşən Dünya Ticaret Mərkəzi sayılan əkiz qüllələrin vurulması İraqın işğalına yol açdı. Əslində, terroru Əfqanistanın Əl-Qaidə təşkilatı həyata keçirmişdi. Lakin Amerika hükuməti İraq hakimi Səddam Hüseynin nüvə silahı istehsal etdiyini, eyni zamanda Əl-Qaidə təşkilatı ilə əlaqədə olduğunu iddia edirdi. Nüvə silahı istehsalı bir sıra ölkələri qorxuya saldı. Bu səbəbdən Birləşmiş Millətlər Təşkilatının üzvləri İraqda araşdırmalara başladı. Lakin əsaslı fakt əldə edə bilmədilər. Qısa müddət ərzində Amerika bir neçə ölkə ilə birləşərək İraqı tamamilə işğal etdi. ABŞ-ın neftə sahib olmaq üçün İraqa qoşun yeritməsi sərt gücün uydurduğu yalanlarla digər ölkələri müharibəyə cəlb etməsi yumşaq gücün nəticəsidir. Sərt güc dağıdıcı təsirlərə malik olduğu üçün hal-hazırda bir çox ölkə yumşaq gücə üstünlük verir. Xüsusilə Türkiyə yumşaq güc siyasətindən ilk dəfə olaraq film sahəsini tətbiq etməyə başladı. Türkiyə çəkdiyi filmləri dalğalar şəklində Orta Asiya, Latin Amerika, Balkanlar kimi bir çox ölkədə yayınlayaraq mədəni etnik yönlərini ötürməyi bacardı. Türk filmlərinə ən çox tələbat İslam ölkələrindən gəlir. Buna səbəb İslami dəyərlərin ön planda göstərilməsidir. Tarixi film olan Diriliş Ərtuğrul Əfqanistanda izləmə rekorları qırmışdı. Əfqanlar Türk filmlərini o qədər sevir ki, aktyorların şəkillərini əks etdirən geyimlər geyinir, adlarını öz evlatlarına qoyurdular. Türkiyənin Kabildəki ticarət müşaviri Canel Bozat gün keçdikcə Əfqanistanda Türk məhsullarına tələbatın artdığını, eyni zamanda filmlərin təsiri ilə xalqın davranışlarında dəyişiklik olduğunu söyləmişdi. Bütün bunlar Türkiyənin film sahəsində tətbiq etdiyi yumuşaq güc siyasətinin uğurudur. Türk filmlərinə tələbatın digər səbəbi isə sətiraltı mənaları ifadə etməsidir. Bir çox insan hal-hazırda siyasi xəbərlərdən məlumatlamaq üçün film media kimi vasitələrdən yararlanmağa çalışır. Bütün bunları nəzərə alan Türkiyə filmlərdə siyasi məsələləri sətiraltı mənalarla ifadə etməyə başladı. Belə filmlərə tələbat çox olsa da, bir sıra ölkələrdə kaoslara səbəb oldu. 2011-ci ildə çəkilən Qurtlar Vadisi Fələstin filminin mövzusu Mavi Marmara qətliamı ilə bağlı olduğu üçün İsrail hökuməti tərəfindən narazılıqla qarşılanmışdı. Türkiyənin Mavi Marmara gəmisi Qəzza zolağında əziyyət çəkən insanlara humanitar yardım aparan zaman İsrail hərbi dəniz qüvvələrinin hücumuna məruz qalmış, nəticədə 10 nəfər öldürülmüşdü. Film İsrailin xarici görkəminə zərər verdiyi üçün narazılıqla qarşılandı. Hətta bir qrup yəhudinin etirazı ilə Almaniyada yayımlanmasına qadağa qoyuldu. Əslində, Qurtlar Vadisi Fələstin filminin mövzusu İsrail filmlərinə cavab olaraq çəkilmişdi. Çünki İsrail çəkdiyi bir çox filmlərdə müsəlmanları terrorist kimi göstərir, digər xalqların gözünə salmağa çalışırdı. Türkiyə yumuşaq güc siyasətini yalnız filmlərlə yox, dil məsələsi ilə də həyata keçirir. Türk dilini dünya ölkələri səviyyəsində tanıtmaq məqsədi ilə Yunus Emre İnstitutu açaraq türkçə dərslər təşkil edir. Eyni zamanda Türk Əməkdaşlıq və Koordinasiya Agentliyi vasitəsilə bir sıra ölkələrə humanitar yardımlar edərək xalqların etimadını qazanmağa çalışır. Məhz bunun nəticəsi istəyir ki, 2023-cü ildə Türkiyədə zəlzələ baş verən zaman 60-dan çox ölkə dəstək qüvvələri göndərmişdi. Dünya müstəvisində edilən yardımlar siyasi arenada söz sahibi olmaq, ölkələrarası problemlərin həllində yaxından iştirak etmək Türkiyənin yumşaq güc siyasətinin başlıca istiqamətləridir. Sizcə Azərbaycan Türkiyənin yumşaq güc siyasətinə məruz qalırmı?